Aşık Zülfiyə illər öncə ailəsini dağıtmağa cəhd edən qadına müraciət edib. Big Az xəbər verir ki, o qonağı olduğu ATV televiziyasından yayımlanan Show ATV proqramında illər öncə ailəsinə söz-söhbət salmağa cəhd edən qadına müraciət edib. Ağıllı olsun, dünya malında tamahı olmasın. Çünki bu dünyadan heç kim heç nə aparmayıb ki, o da nəsə aparsın. Sözü gedən proqramda sənətkar nəfsinin tox olduğunu bildirib. Hər bir işdə özümdən narazıyam. Təkcə bir işdə razıyam ki, mənim nəfsim toxdur. Biz təzə ailə quranda bir qadın var idi, tez-tez bizə gəlirdi. Hər dəfə barmağında yeni bir üzüklə gəlirdi. Bax, təzə brilyant almışam, deyirdi. Bilirdim ki, məqsədi başqadır. Hətta mənə deyirdi ki, filan yerdə təzə qızıllar var. Yoldaşına de, sənə alsın. Amma mən də elə o qadın özü də yaxşı bilirdi ki, mənim yoldaşımın elə bir imkanı yoxdur. Bütün bunlar aləmizə söz-söhbət salmaqdan ötürü idi.